سر لي أمري وحل العقدة من لساني يفكه قولي أما بعد الله تبارك وتعالى قرآن شارمان لغمان سورة سنين آية بيرور بعد أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم ألم تروا أن الله سخر لكم ما في السماوات وما في الأرض وأسبغ عليكم نعمه ظاهرة وباطنه وَمِنَ النَّاسِ مَن يُجَادِلُ فِي اللَّهِ بِغَيْرِ عِلْمٍ وَلَا هُدًى وَلَا كِتَابٍ مُنِيرٍ صَدَقَ اللَّهُ الْعَلِيُّ الْعَظِيمُ آyanın mənasına gəlməmişdən qabaq qədəm əziz eləyən və məclisdə iştirak edən hər bir qardaşa, hər bir bacıya Allahdan arzumuz budur ki Allah Teala heç birimizi bu qapıdan ayrı salmasın inşallah Taala. Ki biraz qabaq qardaşlardan biri yaxınlaşdı. Dedi ki zəng eləyənlər var. Həzrət Əli əleyhissalam məhəbbəti ilə yaşayan insanlar var ki, biliblər burada məclis var, zəng eləyiblər, hadət istəyiblər. Bir dəstəsi var, xəstədirlər. Xəstələr Əli qapısına şəfaətçi məruzəət eləyiblər, iltimas eləyiblər. Bir dəstəsə övladı yoxdur, övlad istəyirlər. Allah onuruzətinə, cəlalına bir şirin əhvalat var, onu danışım ondan sonra. Yorulmayaq deyə, yorgunluğumuz varsa da çıxsın deyə bir dən gözəl əhvalat var. Əl-Qətrə kitabında da Ayətullah müstənbit yazıb Əhlibeytin fəziləti barəsində nə varsa, iki qalın kitabdır, iki ciltli qalın kitabdır. Xülasə, adını da qoyub qətirə. Mənim bu yazdığım fəzilətlər Əhləbeytin fəzilətindən bir qətirədir. Yazır ki, günün birində səhabələrindən birinin Əli ibn Əbu Talib əleyhissəlam görür ki, günün altında oturub halsız halda nə hərarətdən xəbəri var, o qədər fikirlidir, o qədər dərtdi, qəmlidir, nə də səhranın istiliyindən xəbəri var. Öz alamındadır. Hazreti Ali ibn Abi Talib başqası deyil ki, gəlsin onun yanından keçsin ki, birdən bu problemi var, yaxınlaşara məndən nə sə istəyir. Elə qulağım diniz, bunun yanından keçim gedim. Yox, Ali ibn Abi Talib yaxınlaşdı. Salam, arz, ədab olunandan sonra dedi ki, nə üçün bucura dərtdə, qəmdə oturmusan? Daş parçasının üstündə oturmusan, ayağından isti vurur. Havanın hərarəti. Elə fikirdəsən, elə bil ətrafda heç bir kəs yaşamır. Tək tənha qalmusan. Nədir səni bucura fikrə salan? Dedi ki, ya əlli demeyim. Əleyhissalam İsrar eləyəndən sonra dedi ki, "Bəs bir az borcum var." Borcum var dedi, "Sən məni tanımamısan?" Elə səhabədir ki, Əli ibn Əbi Talib ondan rahat şəkildə danışa bilər. Tutumlu səhabədir. Qabiliyyətli səhabədir, qanacaqlı səhabədir. Əli məhəbbətinin öz səviyyəsində dərk eləyən səhabədir, amma yenə də azdır. Səhv eləməsəm, ya Miqdaddır, ya Ammar Yasirdir, ya Salman Farsidir, bunlardan üçündən biridir. Dərisəm məni tanımamısan? Bunlar ki əlini heç vaxt atmayıblar. Elə 4-5 nəfərçi qalmışdı onlardan ki başın qıxdırıb necə deyirlər? Asla arab deyəndə kəsəl eliyib gələnlərdən biri də kim idi? Həmin bu adamlardan biri idi. Dedi ki, sən məni tanımamısan. Dedi ki, ya Əli, bilirəm ki, sənin öz vəziyyətin də yaxşı deyil. Elə bilir ki, Əli Əleyhissalam deyir ki, mənə deyəydi, məsələn, pul verəydim. Sən də gedib borclarını verəydin. Dedi, sən bilirəm ki, sənin də vəziyyətin yaxşı deyil. Vəziyyət görsəndiyi kimi deyil. Mənim məqsədim bu deyil. Sən məni tanımamısan? Dedi ki, məqsəd nədir ki, ya Əli, sən ki, bucura israr edirsən, dedi əyil yerdən bir ovoz çıngıl daşlardan götür. Əyildiyi yerdən çıngıl daşlardan götürdü da Əmrə Mutədir dedi ki indi gözlərinizi yuyun. Qalbindən nə varsa hamısını at. Bir dənə Allah məhəbbətini, bir də mənim peyğəmbər zənnishini olaraq tanıyaraqdan gözlərinizi yuyun və sidqi qəlbidən bir dənə dinləyin ki, "Ya Ali! Bir dənə bu sözü dinlə." O səhabi eləyə bildi. Bilsin bəlkə çətin ola. İ tib De, qalbımda deyir gözlərimi yumdum. Nəvardısa Allahdan başqa, peyğambərdən başqa, Əliyib Nəbu Talibdən başqa tərb, qam hamısını yaddan çıxartdım. Bir dənə Əliyib Nəbu Talibin vilayətinin bucura sidqi qalbi ilə "Ya Əli" dedim. Deyir indi gözlərini aç. Açdım gözlərimi gördüm ki, əlimdəki çınqıllar hamısı dönüblər, olublar qızıl. De, "Sən məni tanımamısan?" Əli zikri ki, bəziləri deyir, "Ya Əli, bu nədir deyirsən?" qızıl daşı qızılə döndərən bir zikirdir. Amma sidqi qəlbiylə dəyəndə olur. Əli məhəbbətinin bucra başa düşənlərdirlər ki, müraciət eliyiblər. Allah and verə görzətinə, cəlalına həman övlad arzusunda olan, müraciət eliyən və yaxud xəstəsi olub, xəstələnib müraciət eliyən, iltimas eliyənlərin tez bir zamanda xanım Zehra aleyhinnen İmam Ali aleyhisselamın alindən dərhtarlarına davaylısınız inşallah taalla <laughs> və həmçinin siz əzizlərimizin də hər tək təkinin qəlbində nə şər'i arzusu, istəyi, mətləbi var? Həzrət Əli ibn Əbi Talibə xatir. Elə bir dənə adamdır ki, Əli ibn Əbi Talib sözçülərindən biri deyir, bu gün gəlin Əli ibn Əbi Talib aleyhisselamın barəsində bacardığımız qədər biraz çox öyrənək. Bilək ki, nə məqam sahibidir. Sözlərindən biri Peyğəmbər sallallahu əleyhi və səlləm haqqında danışanda deyir: "Gördüm ki, yerində yoxdur. Qısqançlıq məni götürdü. Dedim ki, ola bilsin o biri sözlərinin yanına gedib, dedim durdum. Hövlünəç bucura axtarıram. Gəldim, gördüm ki, evin küncündə, qaranlıqda oturub Peyğəmbər sallallahu əleyhi və səlləm ibadət eləyir. Gəldi, ibadətdə bir yerə çatdı. Gördüm ki, qunut tutdu, əllərini qaldırdı. Dedi ki, ilahi bihaqqi Ali" Bi hakki Ali, bi hakki Ali, la takilni ila nafsi tarfa aynin abada. Ilah, sənə and verirəm Əlinin hörmətinə. Məni bir göz qırpımında belə olsa öz başıma buraxma günə. Bunu peyğəmbər deyir. İlahi, Ələyhis e salamə xatirə, hər tək-təkimizin qəlbində nə şəri arzusu, istəyi mətləbi var? Əli xatirinə rəva elə günə inşallah ta Allah. Zikr edə Ladimiz ayə Qurani Kərimin Loğman surəsinin 20-ci ayəsidir ki, Allah Taala bu ayədə buyurur: Görmədinmi ki, Allah Taala yerdə, göydə nə varsa hamısını sizin ixtiyarınıza qoydu. Sonra buyurur: "Və əsbəğə əleykum ni'əməh" və öz nemətlərin Sizin ixtiyarınızda bollu nemətlərin, çoxlu nemətlərin, zahiri və batini şəkildə sizin ixtiyarınızda qoydu. İnsanlardan bir dəstəsi var. Allahın barəsində mücadilə eləyirlər, Allahı inkar etmək barəsində mücadilə eləyirlər. Müzakirə apardılar, nə onların elmi var, nə hidayəti var, nə də bir dənə kitaba söykənirlər. Bu ayanın xülasə tərcüməsi idi. Ayə fikr versə görər ki Allah Taala öz nemətləri bu. Əlbəttə ayə bir dənə geniş bəhslərə işarə eləyir. Birincisi budur ki yerdə, göydə nə varsa, ayə buyurur ki sizin ixtiyarınızda qoymuşuq. Nə varsa, günəş, ay, kəhcəşandan nə varsa, galaktikalarda kəşf olunanlar, olmayanlar, ulduzlar, nə bilin planetlər, Allah buyurur ki nə varsa hamısı sizə xidmət eləyir. Yerdə göydə nə varsa Quran ayəsidir. Hamısı sizin xidmətinizdədir. Nə ki dünya və bütün kainatlarda nə varsa, hətta bilmədiyimiz alamları belə Allah Taala bu ayanın içərisindədir. Mütləq şəkildə, ümumi şəkildə yerdə göydə nə varsa hamısı sizindir. Bu bir daha geniş bəhsdir, amma mövzumuz bu deyil. Sonra buyurur öz nemətlərin dünyaya gələcəyi. Öz nemətlərin zahiri və batini şəkildə çoxlu şəkildə sizin ixtiyarınıza qoyub. Nə məstar sizə hər tərəfdən ahatə edeyim. Amma insanlardan bir dəstəsi var, inkar edirlər. Ayə-i Şirvərsay Quran-ı Kərimdə bu əsbəğə kəlməsi ərəb dilində bir dənə kəlmədir ki, lüğətən mənası deyirlər ki, ya geniş zirehə deyirlər, ya da geniş paltara deyirlər. Əsbəğə paltarda yaxud geniş zirehdə istifadə olunan bir dənə kəlmədir. Amma uzun illər keçəndən sonra Min kasratul istimal, çoxlu istifadə olunduqdan sonra Allah Taala Qurani-Kərimdə bunu nemətlər barəsində istifadə edilib. Ya nə yəni, əsbağə aleykum ni'ama hu nemətlər daxilində. Nə də geniş paltarın daxilində rahat gəzirsən, Allah zahir və batin şəkildə nemətlərini ehtiyaclı bucra qoyub. Nemət hər tərəfdən sizi əhatə eləyir. Amma insanlardan bir dəsəsi var, inkar eləyirlər. Bu bir dənə əqayidə bəsdir ki, Buna ağard kitablarında deyirlər ki, insanlar Allahı tapmaqdan ötəri 3 dənə əsas dəlil var. 3 dənə əsas dəlil var. Mən Allahı sübut eləməkdən ötəri bəzən görürsən ki, səhv başa düşürlər. Gəlirlər ha, bir dənə kafirlə, yaxud müşriklə, yaxud xristiyanla, yaxud yahudilə hər hansı başqa bir dənə dinə mənsub insanla danışanda Allahu Sübhana və Teala Quran-Kərimdə Allah Təala buyurur ki, "Qul huvallahu quddus" qardaş Mən Qur'anı heç qəbul edəmamışam, sənin peyğəmbərini qəbul edəmamışam. Sən məni başa sal. Həmin adamı sən nə ilə başa salacaqsan? Ağılla başa salmalısan. Deməli, insanları hidayət eləyən şeylərdən birincisi nədir? İnsanın ağlıdır. İkincisi nədir? Yol göstərəndir. Allah Taala onların barəsində danışanda adlarına nə deyirlər onların? Peyğəmbərlər, nəbilər, rusullar, ulləzimlər. Yox, yoxdur imamlar, əvlialar, hər peyğəmbərin canı simləri ki var, yaxud da hər hansı bir insandır ki sənin əlindən tutub, ki, adi günlərdə peyğəmbər sallavatullah indi rehlət eləyib, imam zaman qeybdədir. İndi mənə kimi hidayət eləyəcək? Kimsə, hansısa ruhani mi, möminmi, yaxud hər hansı bir adam sənin əlindən tutub yolu sənə göstərirsə, bu cür ad ad nə deyirlər? Hidayət göstərən. Yaxud da sən özün peyğəmbər. Albatta bu üçdə nə üçü də eyni yerə Nəzər deyirlər bağlanırlar. Birincisi ağıldır, ikincisi hidayət eliyəndir, üçüncüsü də kitabdır. Bunlar əslində üçü də bir dənə nöqtəyə bağladılar. Amma səni hidayət eləyə bilən bunlardan üçündən biri olur. Ya ağlındır, ya hidayət eliyəndir, ya bu peyğəmbər ola bilər, imam ola bilər, ya da hər hansı başqa bir dən adam ola bilər. Ya da açırsan kitabı və hidayət olursan. Nə qədər olub bu cür adamlar görürsən ki, gəldi oğrunun biri evin damında oğurluqla məşğul idi, gəldi ki, ələm ya ələm bi annallahi yaro. Bilmirlərəm ki, Allah Taala görür. Oğurluğa getmişdi, gördü ki, ev yəsi Quran ayəsi oxur, gəldi bu yerə çatdı. Dedi ki, Allah görür. Bir dənə ayə bunu hidayət elədi. Quran-Kərimin ayəsindən hidayət oldu getdi dir ondan sonra o qədər ağladı ağladı oğurluq elədiklərinin kimlərdən qəsf eləmişdi gətirdi qaytardı bir də gördülər ki üstündən bir müddət keçəndən sonra bu kişi ağlamaqla o qədər məşgul oldu o qədər məşgul oldu bir müddətdən sonra dünyasını dəyişdi öldü bir dənə ayə bunu hidayət elədi və başa düşdü gəldi biri peyğəmbər sallallahu əleyhi və səlləmın yanına gedir Quran öyrənmək istəyirəm səhabələrindən birinə dedi get Quran öyrət buna gəldi öyrədəndə Fəmanni amal misqala zerratin khayran yara hər kəs zərrə qədər yaxşı iş görsə Allah görür, zərrə qədər pis iş görsə Allah görür. Bu kişi durdu, çıxdı, getdi. Dedi özündən deyirsən yoxsa Quran ayəti? Dedi Quran ayəsidir. Çıxdı, getdi. Peyğəmbər soruşanda ki, kişi ani, dili çıxdı, getdi. Dedi ki, bu ayəni oxuyandan sonra eşətdi, dedi səndən də yoxsa Quran'dandır? dedim Quran'dandır. Dedi ki, doğurdan bu zura çıxdı, getdi. Belə donmuş halda, mat halda, mətəl qalmış halda, heyran halda zurdu çıxdı, getdi. Peygəmbər sallallahu əleyhi və səlləm dedi ki, cahl gəldi, fəqih getdi. Bir dənə ayə oxunub fəqih elədi. Deməli, insana hidayət eləyən 3 şey var. İnsanın ağlıdır, insanı hidayət eləyəndir peyğəmbərdir, imamdır, bir də hər hansı bir hidayət eləyən ruhani ola bilər, mömin ola bilər, hər hansı başqa bir dənə adam ola bilər. Sənin hidayətə səbəb olan bir də kitablara müraciət edib hidayət ola bilərsən. Allah Taala buyurur ki, insanlardan bir dəstəsi gəlirlər İncar eliyillər Allahın nemətlərindən amma əllərində heç bir şey yoxdur. Nə bunların dəlilləri ağla sığınır, nə bir nəfərin hidayət eliyən sözünə sığınır, nə də bir dənə kitabə əsaslanırlar heç bir şeyə sığınmurlar. Heç bir şeyə güvənmirlər. Söylkən əzəyi bir yerləri yoxdur. Sadəcə olaraq inkar eləyirlər. Qardaş, bu dəlili mən gətirmişəm, qoymuşam sənin qabağına. Allahın təkliyi barəsində, Allahın varlığı barəsində, kitabların varlığı barəsində, peyğəmbərlərin həqiqət olması barəsində hər hansı bir dəlillik gətirib onun qabağına qoysan, deyir, yox ki, yox. Yoxcu yox qardaş. Hara nəyə əsaslanırsan deyir ki, heç bir şeyə əsaslanmıram, amma sadəcə olaraq yox deyirəm. Allah buyurur ki, insanlardan bir dəstəsi var. Onlar sadəcə onlara yox deməyi bacarırlar, inkar eləməyi bacarırlar. Amma heç bir yerə də söykənəcəkləri yoxdur. Bu ayədə işarə olunan ikinci bir dənə nöqtədir. Üçüncü nöqtə Bizim mövzumuza giriş olacaq. Əliy ibn Əbu Talib əleyhissalamın barəsindəki hədislərə işarə eləmək üçün bir dənə bilsin giriş olacaq. 3-cü nöqtə də budur ki, Allah buyurur ki, "Əsbağa aleykum ni'amahu zahiratan və batinah." Allah sizə nemətlərin zahiri və batını şəkildə verdi. Nədir zahiri, nədir batını? Buna işarə eləyəndə alimlər deyirlər ki, Zahiri nemətlər o nemətlərdir dilər ki, əlbəttə hədisləri əsasən deyirlər. Çoxlu hədislər var zahiri nemətləri sayırdı. Zahiri nemətdən birində soruşurdu ki, yəni ruzi. Başqa bir rivayətdə deyir zahiri nemət yəni sənin sağlam bədən quruluşun. Boyun buxunun, gözəlliyin, əzaların hamısının yerində olmaq. Başqa yerdə zahiri nemət nədir? Deyir ki, yəni fələylərdə nə görürsən? Hədislər də bunlar hamısı. Göy, günəş, ay, yer, ulduzlar, ağaclar, bunlar hamısı nədirlər? Zahiri nemətlərdir. Bəs batını nemət nədir? Batının nemət də deyir ki, yəni sənin ürəyin, qəlbin. Başqa bir yerdə deyir sənin ruhun, başqa bir yerdə deyir ki, yəni Peyğəmbər sallallahu ələyhissaləm-dan hədislər var. Deyir ki, yəni Allah sənin günahlarını üstün örtdü. Batını nemətlər budur. Yəni insanların xəbəri olmayan nemətlər. Bu hədislərə əsasən Alimlər gəliblər deyiblər ki, zahiri nemətlə, batini neməti biz bu cür tərif eləyə bilərik. Zahiri nemətlər o nemətlərdir ki, onları inkar eləmək olmur. Hamısı görürlər onları. Amma batini nemətlərsə, onu tapmaqdan ötəri gərək biraz fikirləşəsəm. Biraz fikirləşəsən. fikirləşəsən. Batini nemət buna deyirlər. Yəni bütün bu hədisləri əsasən 2 dənə bu tərifi bu kəlmələrin barəsində deyiblər. Amma bir dənə hədis var. Hədisdə İmam Sadiq alayhissalamdan soruşurlar. Ağğa başba dönəyik. Bu zahiri nemət, batini nemətçi Allah Taala zikr eləyir. İmamı Baqir alayhissalamdan üzr istəyirəm. Buyururlar ki, zahiri nemətlə batini nemətdən məqsəd nədir? Ağğa buyurur ki, zahiri nemət peyğəmbərdir. Və onun gətirdiyi İslam dinidir. Allahın mərifətidir. Və batinə, amma ni'matul batina, amma batinin nemət isə vilayətna Əhləl-beyt və əqdi məvaddətinə, batını neməzsə bizim vilayətimizdir və bizə məhəbbət bağlamaqdır. Bu 2 dənə tərifdən sonra artıq bizə aydın olur. Peyğəmbərin peyğəmbərliyini Açıq aydın nemət kimiiz ki, eləyirlər, ona görə ki, onu tapmaq asandır. Amma batının nemət qismində ona görə düzülür ki, onu fikirləşməkdən ötəri, onu tapmaqdan ötəri gərək bir az təhqiq aparasan. Təhqiqat aparasan, tədqiqat aparasan, ondan sonra sənsə aydın olacaq. Amma ayə fikr versək Allah Taala deyir ki əsbağa aleykum ni'amuhu zahiratan və batinan. Bu müqəddəmlərlərdən sonra artıq bizim zehnimizdə bir dənə sual yaranmalıdır. Allah buyurur ki batının neməti də, zahirin neməti də geniş şəkildə mənsin ixtiyarıza qoymuşam. Yəni bu hədisi götürsək axırıncı zikr elədiyimiz İmam Baqir əleyhissəlamın hədisin götürsək belə bir dənə sual yaranır. Sual da bundan ibarətdir ki, peyğəmbər zahiri nemət desə onu sübut etməkdən ötəri nə qədər sən dəlil var. Əsbağə əleykum, yəni geniş şəkildə sizin ixtiyarıza qoyub zahiri neməti. Və batını nemət əgər imamların vilayətidirsə, Allah buyurur ki, əsbağə əleykum batinağə izən. Yəni onun batını nemətlərini də sizin ixtiyarızdə geniş şəkildə qoymuşam. İndi sual eləyirsən. Əhləbeytin vilayəti barəsində geniş şəkildə dəlillər var? Dedi ki, var. Var o olduğuna görə Allah Taala bunu Qurani Kərimdə zikr edir. Öz kitablarımızdan danışmıran. Öz kitablarımızda Əl-Gədir kitabının Seyyid ömrün uzun eləsən, Allaha əmini yazıb Əhləbeytin barəsində nə qədər fəziləti barəsində görsən ki, hədislər gətirib orada. Alqatıda kitabında Ayatulullah Mustanvid nəq qədə onların fəziləti barəsində Biharul Anvar 120 cilt ki ola biləsən indi çaplar fərqli olsun indi biraz ciltləri azalmış olsun 120 cilt Şin oğlu deyir kitab yazıb. Hamısı Əhləbeytin fəziləti barəsində. Elə yazırlar qutarmır, yazırlar qutarmır. Cəlalə hadisləri şərh eləyirlər. Gəlirlər nəhsid balaca bir dənə balaca kitab, amma şərhini verəndə görürsən ki, 20 ciltlik, 30 ciltlik bir dənə ensiklopediya ortaya çıxdı. Məni fəzillət qutarmır. Bizim kitablarımızı axtarsan bolduca tapacağsən. Amma qardaşlarımıza Allah təala buyurur ki, vilayət əgər nemət batinidirsə, batinin nemətincə əhlibeytin vilayətidir. Deməli, geniş şəkildə rəvayətlər olmalıdır. Varmı? Görəsən geniş şəkildə özümüzün Allah qismət eləsin siz də həccə gedəsınız. Həccə gedən vaxtı orada bir dənə kitab aldıq. Sihahis-sittə. Hamısı 6 dənə. Onların mötəbəb kitabı ki var. Səhih Müslim, Səhih Buxari, Sunan İbn Məcə, nə biləm, Səhih Tirmizi. Bular hamısı 6 dənə kitab ki onların imamlarıdılar və hədis kitablarıdılar. O kitablara söykənirlər. Onların hamısını cəmləyiblər bir dənə kitabda. Böyük bir dənə kitabdır. Çox istərdim bura da gətirəm amma ağır bir şeydir gətirə bilmədik. Və amma içərisindən səhih Müslimdən və səhih Buxaridən Əli alayihis salamın ağr günüdüsə, Əli alayihis salamın barəsində hələ nə qədər hədislər qaldı ki, müraciət elənmədi. Bacardığım qədər elvərəq nə qədər tutursa, o tərəfli, bu tərəfli yazdım, gətirdim. Görün nələr var. Gəldi, amma yorulmuyor deyə, həvəslə qulaq asay deyə, baxaq görək bizim imamımız onların kitabında necə vəsflənib. Bu qədər hədislərdən sonra o cür imamı inkar eləmək onlar yoxsa yox? Bu sualı sonradan biz özümüz onlara deyərik. Turas daşanda, yoxub ən azından zehnimizdə qalsın sual ki, bu cür dəlillərlə nə üçün inkar eləyirlər axı? Amma yorulmuyor deyə peyğəmbər ali peyğəmbərə ucalıq biz salavat deyə. Allah səllallahu alayhi və səlləm Hədislərdən birincisi çox belə maraqlı hədisdir. O adamlar ki, mafiyə paltar geyindirmək istəyirlər, mafiyə əmir el-möminin də deməyə istəyirlər. Öz kitablarında yazır. Səhih-i Müslim, məndə olan kitabda 1101-ci, 1102-ci səhifələrdə olan hədislərdir. Ki Səhih-i Müslimdən silsin zikr eləyəcəm. Yazır ki, mafiyə Sədi ibn Əbu Vaqqası çağırdı. Sədi ibn Vaqqas, Əbu Vaqqas Ömər Əb Sədin atasıdır. Həmin adamdır. Özü belə bir yaxşı adam olmayıb. Hələ Əl-Əleyhissalama əziyyət eləyən adamlardan olub. Amma burada bir an mərdlik eləyir. Bilirsiniz, Əli ibn Əbu Talib dedi ki, "Məndən göydən soruşun, göydən cavab verim. Yerdən soruşun, yerdən cavab verim. Mən göyün yollarını, yerin yollarından yaxşı bilirəm." Bu cürə dedi. Amma Sədib ibn Əbu Vaqqas durdu dedi ki, "Ya Əli, mənim başımda nağıd da tük var ha. Bəzə də deyirlər ki, deyir ki, əşəyimin quyruğunda, uzun qulağımın quyruğunda nə qədər tük var." Əleyhissəlam Əl baxtı ona. Deyir ki, "Nəmə soruşum mən sizsin, nə var danışım? Göyün yollarını, yerin yollarından yaxşı tanıyıram." deyir. Amma o dedi, "Mənim başımda nə qədər tük var." Əliyib Nəbu Talib dedi ki, "Sənə bunu deməyəcəyəm. Nə qədər başımda tük var, görək axıda uzun qulağın qoyruğunda nə qədər tük var. Bunu deməyəcəm. Sənə bir söz deyəcəyəm. Evində bir dənə uşaq saxlayırsan, sabah mənim oğlumun başını kəsəcək." Həman Sad ibn Əbu -Əb Vakkasın oğlu Ömər Səd idi. Ömər ibn Səd Allah təala Lanətə olsun, gəldi İmam Əli əleyhissəlamın sözü təsdiq tapdı. Amma Sədib və Əbu Vaqas Muaviya burda deyəndə bir dənə mərdli yerlədi. Dedi ki, "Mamanaka Allah tasubba abatu Rabb." Deyillər ki, Muaviya yaxşı adamdır. O adamlara gedib bu hədisi deyər söz. Dedi ki, "Nə üçün sən Əbu Turabı söymürsən?" 60 neçə il minbərlərdə Əliy ibn Əbu Talibə laanat deyilib, Əməvi hakimiyyətinin sifarişiylə, göstərişiylə Cümə namazlarında təqvaya dəvət eləmək vacibdir. Onlar bir dəndə vacib eləmişdilər ki, Əliy ibn Əbi Talibə laanat, Əli yaz billah. Hətta yoldan çıxartdan gəlir deyirdi, keçən cüməmiz batıl oldu. Nə üçün? Əliyə laanat deməmişük. Dedi, çıx kimi görürdü? Böysə habalardan, peyğəmbəri görən adamlardan hamısına deyirdi ki, çıx lənət elə. Hətta Əliy ibn Əbu Talib aləysəlləmun qardaşı Əqilə də biraz pul verdi, biraz deyirlər ki, tamaşaçı adam oyur. Biraz pul verdi, çıx Əliyə lənət dilən. Çıx Əliyə lənət dilən. Çıxdı minbərə, dedi ki, "Maviya mənə deyir ki, Əliyə lənət elə, Allah ona lənət eləsin." düşdü aşağıya. Cemaət bilmədilər bu kimə lənət dedi. İndi gəldi növbə Sadiblə Əbu Vaqqasa çatdı. Dedi ki: "Ma manaka Allah tasub ba abatorab. Nə üçün abatoraba lənət demirsən? Onu söymürsən? Lənət yox. Ən tasubba. Ona nə üçün söyüş vermirsən?" Dedi ki: "Üç şey var. Onlara görə mən ona söyüş verə bilmərəm. Onlardan biri məndə olsaydı, bütün dünyanı versəydilər mən istəməzdim dedi ki hansı 3 tana şeydir ki sən ona görə Əli ibn Əbu Talibə la'nat demə istəmirsən, söyüş vermə istəmirsən Əli Əzizullah dedi ki birincisi budur. Birincisi budur ki Peyğəmbər sallallahu əleyhi və səlləm döyüşə gedirdi. Əli ibn Əbu Talibi saxladı Mədinədə. Arvadlar Məhdinə qadınları biraz başladılar dedikodu yaymağa ki Əli-dən Peyğəmbər daha bezi Peyğəmbərdən uzaq düşsün deyə onu ona görə Mədinədə saxladı. Bu söz Əliyib nəbu təlibə ağır gəldi. Gəldi özün çatdırdı İslam ordusuna. Dedi ki, "Ya Rəsulullah, ey Allahın peyğəmbəri, doğrudur ki, məndən bezmisən?" Dedi ki, "Xeyr, bu sən, bu nə sözdür? Ba belə deyirlər. Xatircəm olmaq istəyir." Diri ki, "Sən istəmirsən ki, sənin mənzilətin mənim yanımda Harun əleyhissəlamın Musa yanındakı mənziləti olsun?" Harun alayhissalam Musa peygamberin canişini idi. Peygamber sallallahu aleyhi ve sellem buyurur ki: "Sənin mənə mənzilətin, sənin mənə nisbətin Harunun Musaya nisbətidir illa anne la nabiyye ba'di." Amma məndən sonra peyğəmbər yoxdur. Məndən sonra peyğəmbər yoxdur. Yorulmayə deyə bir dənə qəşəng şirin zədd var. Latif yoxdur biri var. Bir nəfər gəlirdi ki, "Mən peyğəmbəram." Mən peyğəmbəram" desən Abbas xilafətinin dövründə olur. Aşibuyana nə qədər deyirlər sən peyğəmbər deyirsən, səndən peyğəmbər çıxmadı, yoxcu yox. Mən peyğəmbəram ki, peyğəmbər. Gətirdilər bunu xəlifənin yanına. Peyğəmbərliyi iddiası edir, peyğəmbər tam olsa belə bu iddidadır. Xəlifə dedi ki, bəs sən iddia sahibi sənsən? Dedi ki, bəli, iddia sahibiyəm. Deyirsən, hədisi eşitməmisən ki, peyğəmbər sallallahu əleyhi və səlləm buyurdu ki, illə annəllah nəbiyyə bədi, məndən sonra peyğəmbər yoxdur. Dedi: ki, "Bəli, eşitmişəm. Bəs onda peyğəmbər nə üçün peyğəmbərlik iddiası eləyirsən? Dedi ki: "Hələ sənin dediyin hədisə əsasən. Dedi: "Mənim dediyim hədisə əsasən peyğəmbərlik iddiası eləyirsən." Dedi: "Bəli. Dedi ki: "Sənin hədisində deyir ki: "İlla an-na la nabiyya ba'd." Burda nöqtə qoyur, sonradan bu hədisi davam eldirir. "Məndən sonra yoxdur." Əradində şirin çıxır. "Məndən sonra yoxdur peyğəmbərdir." uzr et onun oxuyuram. Yəni, sonra da deyir ki, o hədisdə ki, yoxdu var ha. Mənim adım elə ladır, yoxdudur. Mən də səndə məni həmin peyğəmbərin vəd elədiyi yoxduyan. Peyğəmbər deyir ki, məndən sonra yoxdu adında bir dən peyğəmbər olacaq, o da mənəm. Özü də güldü. Özü də güldü. Xəlifə deyir, sənə nə lazımdır? Dedi, Biraz boylardan, filanların var. Onları vermək lazımdır. Dedi, Buna bir də ənam verin, çıxsın, gəlsin, daha beləncə bir şey eləməyərsən. Dedi baş üstə başısı da pulun aldı çıxdı getdi. Həman bu hədis onların öz mötəbəb kitablarında da. İlla anne la nabiye ba'de. Sənin mənim mənzilətin Harunun Musaya olan mənzilətidir ya Əli. Səddim nəbubə qəsd idi birinci bu hədisə görə. İkincisi hansıdır? İkincisidir o hədisdir ki, peyğəmbər sallallahu əleyhi və səlləm Xeybəri mühasirəyə almışdı. Hamısını göndərdi, heçcəs ala bilmədi. 1-cini göndərdi, 2-cini göndərdi. Çox səhabələr ki, iddia sahibi idilər. Getdilər, alıb gələ bilmədilər. Dedi ki, "La utyan la rayata gadan rajulan sabah bayrağı bir dənə kişiyə verəcəyəm." Elə bir dənə kişidir, elə bir dənə mərd adamdır ki, onu Allah sevir, peyğəmbəri sevir və o da Allahı və peyğəmbəri sevir. Gələcək, alacaq, gələcək. Hələ yenə də səhih Müslimdə yazır ki, Ömər ibn Xəttab deyir ki, mən heç vaxt xəlifəliyi o günkü qədər arzu eləməmişdim. O günkü qədər arzu elədiyim bir gün olmayıb. Elə istədim sabah çaş mənə bayrağı verəydim, gəldim, alaydım, gələydim. gələydim. Heçcəsin ağlına gəlməsi Əli ibn Əbu Təlib olacaq. Nə üçün? Elə onların öz kitabında, yenə də Səhih Müslimdə yazır ki, Əlinin gözləri tutulmuşdur, xəstə idi. Əbu Təlibin ailəsində göz xəstəliyi bəzən olub. Ağilin gözləri zəif olub. Əleyhəlsəlamın -əl gözlərində məsalan bu hədisdə var ki, tutulmuşdur. Arxa cəbhədə, gözündə də bir zəiflik olduğuna görə arxa cəbhədə Əli ibn Əbu Talib kimi cəngavar xəmir yoğurur. Döyüşənlərsən. Arxa cəbhədədir. Heç kəsün ağlına gəlmir ki, Əli olar, 50-dən əl day Əllərin -əl üzüblər ki, gözləri dayı, xəstədir, dayı kəsin qabağına bəlkə də çıxa bilməz. Sabahçı gündür Əleyhissalamdir olmayan vaxtı Peyğəmbər sallallahu əleyhi və səlləməsinin xeyməsindən çıxdı. Xeyməsindən çıxdı, baxdı sağa, baxdı sola, dedi, o qədər bir dənə suqut qərq olub, quş uçur başımızın üstündən, qanadının səsinə eşidirik. Nə bilim, bir dənə həşərat uçur, həşəratın vızıltısı filanın eşidirik. Hamımız bir-birimizə havasla belə donub baxmışı görsən, Peyğəmbər kimə deyəcək? Baxdı sağa, baxdı sola, dedi: "Əynə Əli." Əli hardadır? Dərhal cavab verdi ki, "Əli xəstədir." Dedi: "Gedin gətirin." Getdirir əlindən tutdu, gətirdi. Peyğəmbər sallallahu əleyhi və səlləm Müslimdə yazır, ağzının tüpürcəyindən götürdü, çəkdi. O adamlar gediblə təbərrük yoxdur, şad götürmək olmaz, təbərrük kimi Səhih Müslimdə yazır. Peyğəmbər elə şeydlərin tüpürcəyi kimi şifadır, Peyğəmbərdən keçmədir. Götürdü də ağzının tüpürcəyindən çəkdi ələnəsi -əl olanın gözünə. Başqa rəvayətlər var. Ondan sonra Əli ibn Əbu Talib deyir, gözüm heç vaxt ağramadı. Peyğəmbərin bu cürə möcüzəsindən sonra gözləri açıldı. Dedi, götür bayrağı, get al dönmədən. Şəhzir ki, bayrağı götürdü, keçdi, dayandı, dönmədən dedi: "Ya Resulullah, ey Allahın peyğəmbəri, onlarla hansı əsas əsasən döyüşüm? Hansı dəlillərə əsasən? O, nəyə onları dəvət eləyim?" dedi, onları dəvət elə Allahın kitabına, peyğəmbərə, İslama dəvət elə. Qəbul eləməsələr almamış qayıtma." Dedi ki, baş üstə. Getdi, dir aldı, gəldi. İkincidir bu nemətdir. Ona görə söyə bilmərəm. Üçüncüsü də nədir? Üçüncüsü deyir, Xristiyan Nazran xristianları gəldilər. Mubahiliyə peyğəmbər sallallahu əleyhi və səlləm ki dedi özümüz gələyik. Uşaqlarımızı gətirəy, oğlanlarımızı gətirəy, qadınımızı gətirəy. Həmin vaxtı gördüm ki peyğəmbər sallallahu əleyhi və səlləm özüm deyəndə Əli ibn Əbu Talibi gətirdi. Oğlanlarım deyəndə Həsəni gətirdi, Hüseyni gətirdi. Qadınım deyəndə kimi gətirdi? Qızı Fatimətu Zəhra sallallahu əleyha və səlləm gətirdi salavat deyə. <laughs> Həlo Muhammad. Valey Muhammad. Sonra o adamlar ki deyirlər Peyğəmbərin əhli beyti, qadınlar da Peyğəmbərin əhli beyti sayılır. Zövcələri də Peyğəmbərin əhli beyti sayılır. O adamlara cavab yenə də onların öz kitabındadır. Də bu dağ çağırandan sonra Fatiməni, Həsəni, Hüseyni, Əlini dedi Allahumma inna ha'ulai əhli. İlahi mənim əhlim bulardı. Bunlardır mənim əhlim. Bu buna görə mən əlliyə lənət deməyəcəm. Sonra yenə də Səhih Müslimdə buyurur ki, Peyğəmbər sallallahu əleyhi və səlləm Qədirəxumda gəldi bir yerə çatdı, xutbə elədi. Dedi: "İnni tarikum fiikum səqaleyn. Mən sizin aranızda 2 dənə ağır əmanəti qoyuram. Allahın kitabıdır. O sizin aranızda möhkəm bir dənə ipdir ki, Allah Taala nazil eləyib. Bir kitaba dəvət elədi, şovqlandırdı. Sonra buyurdu ki, və əhlu Beyti, mənim əhlibeytimdən möhkəm yapışın. Uzaqirukumullah fi əhlibeyti. Uzaqirukumullah bi əhlibeyti. Allaha xatir mənim əhlibeytimdən möhkəm yapışın. Allaha xatir mənim əhlibeytimdən möhkəm yapışın 3 dəfə dedi. Bu hədisi deyəndən sonra kim nəql eləyir? Onun yanında olan şagirddir, Səhih Müslimdədir. Şagird deyir, hədisi deyənə dedim ki, əhlibeyti kimdir ya? Arvadlar əhlibey sayılırla dedi, "Yox." Əhləbeyt arvadlar sayılmaz. Nə üçün? Dedi baxdı sağa, baxdı sola, dedi ki, bir dənə bir söz deyəcəyəm. Əhləbeyt o adamlardılar ki, onlara sədaqə yemək haramdır. Əhləbeyt o adamlardılar ki, onlara sədaqə yemək haramdır. Başqa rəvayətdə yenə də altında zikr eləyir. Dedi, soruşdu başqa birən ravidən bu hədisi deyəndən sonra ki, Əhləbeyt kimdir? Arvadlar Əhləbeyt dedi, arvaddan Əhləbeyt çıxmaz. Belenzi olara gülün şəkildə cavab verdi. Nə üçün? Çünki deyir, arvaddır, bu gün sənin arvadındır. İslam sənə icazə verib onu boşaya bilərsən. Boşayandan sonra o başqasının ailəsinə çevrildə bilər. Allahçı deyir peyğəmbərin əhli beyti, əhli beytdən məqsəd burada başqadır. Kimdir? Deyir ki, sədaqə haram olan adamlar. Sədaqə haram olan adamlar kimdir? Da təfsilatı verilmir. Peyğəmbər ali peyğəmbərə bir dənə salavat deyin inşallah. <laughs> Alo, Muhammad. Valey Muhammad. İndi deyəcəyim hədislər Səhih Buxari dəndir. Səhih Buxari'nin məndə olan çapda 2034-2035-ci səhifələrindədir bu hədislər. Buyurur ki, o kitabda yazılıb Peyğəmbər sallallahu əleyhi və səlləm babı Fəzailə Əli ibn Əbu Talib. Əli ibn Əbu Talib'in fəzilətləri. Buyurdu ki, "Mən kuntum məvlah, fəhazə Əliyun məvla." Mən kimin məvlasıyamsa Əli onun növləsidir. Baxın, bu qədər dəlillərdən sonra adam necə inkar eləyər Əli ibn Əbu Talibə? Sonra buyurur, "Rəhiməllahu Əliyyan. İlahi, Əli öz rəhmətini nazil eləginən. Allahumma, ey mənim Allahım, adirul haqqə ma'ahu haysu dar. Əli harda olsa, haqqı da ondan bir yerdə fırlat. Əli harda olsa, haqq da onunla bir yerdə olsun, ey mənim Allahım." Sonra buyurur, "İnna kunna la na'rifu." Bu hadis çox əcəib hadisdir. Hadisləri ravid sahabələr deyirlər. İnnakunnə ləna'riful munafiqin. Nahnu ma'ashiral ansar biz ansarlar, aramızda olan munafiqləri bucura tanıyardıq. Bi buğdihim Ali ibn Abi Talib. Ali ibn Abi Talibə hərçəs içərimizdə nifrət eləsəydi bilirdi ki bu adam munafiqdir. Bundan mömin çıxmaz. La yuhibbu Aliyn munafiq Vala yubqiduhu mu'min. Alini munafiq seve bilmaz ve mömin də ona nifrət edə bilmaz. Başqa rivayətdə: "Əna darul hikma ve aliyun babuha", mən hikmətin eviyəm və Əli isə onun qapısıdır. Sonra Əliy ibn Əbu Talibin özündən hədis var. "İza sa'altu Rasulullah, mən peyğəmbərlə həmişə bir yerdə idim. Həmişə ondan nə soruşsaydım, dərhal mənə cavab verərdi." Elə ki sakit qalardım, bir miqdar soruşmazdım. Özü başlayardı məndən danışmağa. Ya Əli, niyə danışmırsan? Yenə də onların kitablarındadır. Əntə əxiy fi dunya vəl axira. Ya Əli, sən mənim həm bu dünyada qardaşımsan, həm də axirətdə qardaşımsan. Başqa bir ayətə deyir Əli ibn Əbu Talibi Peyğəmbər sallavatullah qoşun başçısı kimi bir yerə göndərdi. Həmin vaxtı bir dənə də xırda qoşun göndərdi Xalid ibn Vəlidlə. Xalid ibn Vəlid Peyğəmbərə şikayət yazdı. Yazdı ki, Əli ibn Əbu Talib bəzi işləri yedinə gətirir ona Peyğəmbərin gözündən salmaq istəyər məniyyətiylə. Qasid deyir, gətirdim məktubu. Səhih Buxarədədir bu hədis. Gətirdim məktubu Peyğəmbərə verdim. Gördüm ki, Peyğəmbər bu məktubu oxuyandan sonra rəngi dəyişdi, əsəbləşdi. Buyurdu ki, matara fi rajulin yuhibbullah va rasuluhu va yuhibbuhulla va rasulu. Bunlar bu kişidən nə istəyirlər? Bu kişi Allahı və peyğəmbərini sevir və Allah və peyğəmbəri də onu sevir. Dərhal dedim, "Ya Rasulullah, məndə bir şey yoxdur, mən qasidəm. Bunu Halid ibn Velid göndərib." Öz canımıdır peyğəmbərin əsabindən bucura qurtardı. Mən səni əsəbləşdirmək istəməzdim, ey Allahın peyğəmbəri. Başqa bir havada buyurdu ki, Amara səddəl əbواب إلا باب علي. Məscidə ki gəlmişdilər, hamısı evlərini tikmişdilər Peyğəmbər məscidinin ətrafında. Hələ bir dənə qapı açmışdı məscidin içərisinə çıxırdı. Allah əmr elədi ki bütün qapılar bağlansın. Səhih Buxarıda deyir, bir dənə kimin qapısını bağlamadı səhabələrinin içərisində Əli ibn Əbi Talibin qapısını bağlamadı. Buyurdu ki bu məscidə Cənabəddətli halda bir dənə mən daxil ola bilərəm, bir dənə də sən daxil ola bilərsən. Ya Ali, la ya hulullu lahadin. Ey Ali, heç bir kəsə halal deyil ki, bu məsciddən Cənabəddətli keçsən. Sənlə məndən başqa. Peyğəmbər hədisində Ali ibn Əbu Talibin barəsində. Sonra buyurur, ta Rasulullah Aliya yawma Taif fantajahu najva Qurani-Kərim nəhayəsində iki biri də söhbət İki birikdə söhbət. İ e, Taif günündə Peyğəmbər sallallahu əleyhi və səlləm Əli ibn Əbu Talibi çağıtdırdı, yanında 30 durdu. Onla uzun uzadı danışdı. Uzun uzadı danışandan sonra Əli ibn Əbu Talib getdi, gəldi dedi ki: "Ya Rasulullah, Əmin oğlu ilə bayaqdan nə, nə danışırdın?" Bir e, Peyğəmbər bizə cavab verdi ki: "Mən tecəytuhu, və lakinəllahu entecəhu." Mən onunla iki birikdə danışmadım, Allah onunla iki birikdə danışdı. Öz kitablarındadır. Bu hədisi mən daima inkar eləyirəm kimin vasitəsində peyğəmbər vasitəsində. Bundan da üstün hədis Əliyev nəbu təlibin barəsində, elə öz dillərindən. Əsbaqa <speaking in hisini> alaykum niama hu batinatan və zahiratan, ki, zahiratan və batinə. Allah zahiri və batini nemətləri hidayət eləməkdən ötürü geniş şəkildə sizin Əlinizin altında qoyub görmək istəmirsənsə mən sənə nə deyim? Sonra buyurur: Ba sen nabi ceyşan fihim Əliyan. Ali'nin salamında içerisinde olduğu bir dana qoşunu göndərdi Peyğəmbər sallallahu əleyhi və səlləm. Bir də gördü ki Peyğəmbər sallallahu əleyhi və səlləm əllərini qaldırıb dua eləyir. Buyurur ki: "Allahumma la tumutni hatta turiyan 'aleyya." İlahi əlini görməmiş məni öldürmə. Məni əlini görməmiş öldürmə. Sonra başqa bir həvayət. Bunlar elə bir dəstə hədisdir çıxartdım. Hələ nə qədə də qaldı Allah bilir. Əla 4 dənə kitabə müraciət elmədi. 2 dənəsindən səsini gətirdi. Kəna indi nəbi Tayran. Bir dəfə deyə peyğəmbər sallavatullahın qabağında bir dənə quş qoymuşdular, bişirmişdilər, qoymuşdular. Gördüm ki, peyğəmbər sallavatullah dua eləyir. Allahumma itni bi ahabbi xalqika ilaik. İlahi bu quşu yeməkdən ötəri özün ən sevdiyin bir dənə bəndənə göndər bu məndən yesin. Bu quşu mənimlə bir yerdə yesin. Dey gördüm ki, bu vaxta elə qapı dəyildi açdım gördüm ki Əliy ibnə Əbu Talibdir. Və daxil oldu Əli ibnə Əbu Talib Peyğəmbər ilə haman qoşun nöşəylədilər. Bu da səhih Buxaridirədir. Kana indən Nəbi teyran. Bunu da oxudum. Sonra buyurur, bir dəfə Peyğəmbər sallavatullah bir yerə qoşun göndərmişdi. Əli ibnə Əbu Talib də haman qoşunun içərisində idi. Onların içərisindədir 4 nəfər durdu, gəldi sonradan Peyğəmbərin yanına. Qoşun qaydandıqdan sonra Əleyhəssalamı Peyğəmbərin gözündən salmaq istəyirlər. Nəyə görə tutunçu sevmirlər? Sevmirlər. Bu da nəyə işarədir? Onların munafiq olmalarına işarədir. Amma çox təəssüf ki, addarını demir. 4 nəfər deyir gəldi peyğəmbərin yanına. O qədər ləzzətli hədis bu hədis. Qəttə saxlayın. 4 nəfər gəldi. Birincisi durdu, dedi ki, "Ya Rasulullah, Ali belə elədi." Peyğəmbər sallallahu əleyhi və səlləm üzünü çevirdi bu tərəfə. O biri, ikincisi durdu və qalə sani, ikinci durdu. Dedi ki, "Ya Rasulullah, Ali belənçə elədi." Dedi ki, peyğəmbər sallallahu əleyhi və səlləm üzünü çevirdi. Və qala sâlis, 3-cü o həman 4 nəfərdən 3-cü durdu, dedi ki: "Ya Rasulullah, Əli belə elədi." Peyğəmbər yenə də üzünü çevirdi. 4-cü durdu, dedi: "Ya Rasulullah, yenə də şikayət elədilər Əlidən, bir peyğəmbər sallallahu əsəlləm əsəbləşdi. Ma turidûna min Ali? Ma turidûna min Ali? Ma turidûna min Ali? Əlidən nə istəyirsiniz? Əlidən nə istəyirsiniz? Əlidən nə istəyirsiniz? Amma ta'lamûna Ali yumminnî və anâ minn. Siz bilmürsüz ki Ali mənəndə, məndə ondanam. La yu'addi anni illa Ali va ana. Mənim ismim Ali və məndən başqa heçəs görə bilməz. Nə istəyirsiz Əlidən? Nə üçün gəlirsiz elə üst-üstə şikayət eləyirsiniz? Əli mənim özümdür. Bir nəfər də başqa bir həvayətdə, elə Səhih Müslimdə də deyir, başqa bir yerdə yenə də bu rəvayətə oxşar. Əmros gəldi. Əmros gəldi ki, Peyğəmbər sallallahu əleyhi və səlləmə istəyirdi ki, nəsə onun barəsində ayə nazil olsun. Biraz döyüş, belə qlıncı məhkəm vurmuşdu. Dedi ki, mənim barımda bir şey nazil oldu. Allahın xatir qlınc vurmuyu baxır. Dedilər ki, heç nə. İndi onu ot götürüb ki, hələ Əleyhəssalamın barəsində, fəzilətə barəsində hələ ayələr nazil olacaq. Gəldi, gördü ki, bu dəfə Əleyhinin barəsində bir şey nazil olmuyor. Dedi ki, kimin barəsində Allah Taala peyğəmbər, Allahın peyğəmbəri bu dəfə tərif dedi. Dedilər Flançasın, flançasın, flançasın. Dedi ki, ya Rasulullah, bəs Əlinin barəsində bir söz demədin? Peygəmbər sallallahu əleyhi və səlləm gülümsədi, üzünü çevirdi, dedi ki: "Yəsəlüni an-nafsi". Bu mənim özüm baramda məndən bir şey soruşur. Əli mənim özümdür. Sən Əlinin barəsində naməndən soruşursan. Əli yəni mən. Mənim özüm. Quranın ayəsi: "Ənfusuna anfusakum". Quranın ayəsinə uyğun bir dənə hədisdir. Sonra buyurur: qala əliyün, "Və qala Əliyyun: "Ənə min Əli, la yu'addi anni illə anə və Əli". Peygəmbər sallallahu əleyhi və səlləmün hədisidir. Səhih Buxarıda, Səhih Tirmizidə, üzr istəyirəm, 2034-cü səhifədə buyurur ki, Əli əleyhissalam buyurdu ki, "Ey Peyğəmbər, mənim borumda" dedi ki, "Mənim işimi Əli və məndən başqa heç kəs görə bilməz." Üzr istəyirəm, mən bayaqdan deyirəm, hədislər Səhih Müslimdən və Səhih Tirmizdəndir, Səhih Buxaridən yox. Amma bucura çox təəssüb olsun ki, hələ 4 dənə kitab ki var onlara müraciət eləmədi Əli ibn Əbu Talibun barəsində, siz də ondan hədislər. Əhləbeytun barəsində siz də ondan hədislərə müraciət eləmədi. Amma bu qədər hədislər ola-ola Əli ibn Əbu Talibun kimliyi bizə artıq aydın olmurmu? Sandıram Allah'a. Əli ibn Əbu Talib, çaş günlərlə gələ söhbət eləyəsən. Əməli Allah xatir Quran təsdiq eləyir. İnna man uto'aykum li vatsilla. Yeməy verən kimdir? Yetmə məskin əsirə. Əli dedi ki, mən sizə Allahın xatirə yeməyi verdim. Əlinin duası qəbuldur. Harda deyirsən? Nə duabına, ana və mübahilə günündə 50 qarğış eləsə bir yanan xristiyan qalmayacaq, 5 nəfərdən biridir. Əlinin aməlləri Allahın xatırı, Əlinin duası qəbul. Əli çirkinliklərdən uzaq, məsum, hardan deyirsən? Bütün əhlüsünnə kitabları deyirlər ki, Təti ayəsi nazil olanda içəridə kim vardı? Əli ibn Əbu Talib vardı. Bütün əhl-üs-sünnənin elə öz kitablarına müraciət eləsək, Əli ibn Əbu Talib kimi bir dənə şəxsiyyət ola ola zor-zordan adında ki, bu xristiyan ki var, dedilər ki, İsa üstündə yoxsa Əli, dedi ki, desəm Əli üstündə dinim icazə vermir. Desəm ki, İsa üstündə, bunu mənim vicdanım icazə vermir. Bu cür Ali kimi fəzilətli bir dənə adamı sənin öz kitabında ola ola gələsən deyəsən ki, Yezid Ali dən üstündür. Elə Əlinin bu ürəy ağrısıdır ha. Baxın Əlinin sözünə, dedi ki, "Əddəhrun nəzzaləni, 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 hətta qalu Ali və Maviyadü dünya məndir, bu günə qoydu. Bu günə qoydu, bu günə qoydu. Axırda dedilər görəsən Ali üstündür yoxsa Maviya üstündür? Maviya kimdir ki bunda gətirib Əli ilə sənin üzdəşdirəsən. Mavi o adamdır ki, Əliyə söyüş verdirirdi, lənət dilizdirirdi. Öz kitablarında əsasən öz kitabları yazır. 70 dəfiyə yaxın ikinci xəlifə Öməri ibn Xattabun etirafı var ki, Əli olmasaydı halaq çolardı. Allah məni bir çətinlikdə qoymasın ki, orada Əli ibn Əbu Talib yoxdu. Çal dey bir dənə şirin əhvalatlar var. Əhvalatlar doludur Əli ibn Əbu -Əb -Əl Talibə gəl tanımaq istəyirüsə nə qədər rəvayətlər var amma vaxt azdır. Siz də yorularsınız. Bir dəfə bir şey baş verdi. Peyğəmbər sallallahu ələyhissaləm-dan sonra ikinci xəlifə Ömər ibn Xəttabın dövrüdür. Bir nəfər içib, bir nəfər içib gətirdilər. Ömər ibn Xəttabın yanına dedilər ki, bu içib. Sizə aparın bunu şallaqlayın. İndi 80 dənə, 80 dənə şallağın aparın vurun. Dedim ki, mənahar şəh Allah vurursun. Mən bütün güclə qədər elə bilirdim ki, şarab halaldır. Qaldı. Əgər bunu buraxsa, cəmaət deyəcək də şarab içəni buraxdı. Əgər şallahlaşsa, Peyğəmbərin hədisidir. Bilməyənə cəza yoxdur. Rufyan ümməti malay alamun. Xabardardırsa, cəzanı üstünə tətbiq eləyə bilmərsən. Bilmiyib eliyib, bilmirəkdən eliyib. Bilmədi, nə etnəsin? Dedilər, gedək Aliyə xəbər göndərəcək, cavabı deyirəm özüm öyrənəcəyəm. Salmanın Farsiy ilə bir yerdə həyatda dir işləyirdilər, nəsə işlə ilə məşğul oldular, gəldilər soruşdular. Əliyib nəbu təlib cavabı dedi. Dedi buna aparın bütün muhacirlərin, ənsarların evinə, bir-bir gəzdirin. İçərilərində bir nəfər desə ki, biz buna Həsansa demişik şarab hayəsi hal. Şarabın haramlığı barəsində, şarabın haram elyən ayəni bulsun oxumuşu, onda şallağlayarsın. Deyəsələr xəbərdar elyəsi buraxarsınız. Apardılar, gördülə doğudan nə düşür nə olur, elə bilərmişdi. Bu gün nə qədər şarab içmək olarmış. Xəbəri yoxmuş. Sonradan Salman xorası əsəbləşdi. Biraz belə narahat oldu. Dedi: "Ya Əli, bunlar sənin haqqını qəsb elədilər, qapını yandırdılar, olmazın müsibətləri sənin başıva gətirdilər. Əli Ələslamın -e qəzavatları kitabında da bu rəvayət. Nə üçün sən elə bulara kömək eləyirsən? Axı nə üçün bunlar elə problemə düşəndə, nə sərt çətinliyə düşəndə sən bulara kömək eləyirsən?" dedi Quranın ayəsinə əsasən. "Ya Salman, Naysın hansı ayədir? Deyir qiyamət gününə qədər gələcək insanlar üçün mən istəyirəm bir dənə ayənin tətbiqin olarsan həyata keçirdəm, rahatlaşdıram. Hansı ayədir? Bir Allah təala Qurani-Kərimdə buyurur: "Əfə mən yəhdi ilə haqqı əhəqqu an yuttaba'a amman la yahiddi illan". Yoxdur. O insan ki ayənin xülasə tərcüməsi budur adir. O insan ki hidayət edir. Va o insançı hidayətə ehtiyacı var. Hansı birinin dalınca düşmək daha layaqətdir? Allah sual verir, üstündən keçir. Dil insanlar qiyamət gününə qədər gələn insanlar görəcəklər. Hidayət olan kimdir burada? Hidayət eliyən kimdir? Kör gözlərin açsınlar, yəni öz sözümüzlə desək, baxsınlar kimin dalınca düşmək lazımdır. Heç əli ilə də müqayisə olunacaq bir şey var, bir kəs var. Gedin çıxın fələklərə, gəlin, gəlin məmalı ki, biraz qabaqçı Nurlan səhifələməsi məxdur. Görün ki, hansı millətin bu nöyrah nümüsü var? Yoxdur, heç kəsdə yoxdur. Amma Əli kimi bir adamın qadrını bilmirik. Xeybər qapısını fəth etmək üçün kim lazımdır? Əli Əli lazımdır. Peyğəmbər sallallahu əleyhi və səlləm sayr səhabələri becayəyə göndərmədi. Birincilə əlini çağırardı, bayrağı verərdi, "Get, al, gəl." Amma iddia sahiblərin və onları özlərindən rəhbər götürənlərin hamısını göndərdi. Qiyamət gününə qədər gələcək insanlar baxsınlar ki, Xeybər qapsın kimlə fəth eləmək olar? Əli ibn Əbu Taliblə. Amma bəsirət sahibi olanlar bunu başa düşəcəklər. Mayan tüqanil hawa. Peyğəmbər özündən bir kəlmə də danışmır. Allah bilmirdi bəy, bunlar ala bilməyəcəklər Xeybəri. Nə isə bəs bunları göndərdi, sonra axırda əlini göndərdi. Sənsin, mənsin, numunə olsun deyə. İlahisənən vurur öz zətivə cəlalı var. Peyğəmbər ali peyğəmbərə xatir. Əliyə xatir, Əliyə xatir, Əlinin haqqına xatir. Bizi bir göz qırpımında da olsa öz başımıza buraxma günə. İlahibə rabbim Əli ibn Əbu Talibin haqqına səni andırırıq. İlahə ya Əli deyib səni çağırırıq. İlahi Hər tək dəçimizin qəlbində nə istəyi, mətləbi, çətinliyi varsa, şərqi arzusu istəyi varsa, övlad arzusundadsa sağlam və salih övladlar nəsib elə. İlahi xəstədirsə şifayı acil inayat elə. İlahi və rəbbim borcu varsa borcunu ödəməkdə onu muvaffaq elə. İlahi və rəbbim başqa bir çətinliyi, sıxıntısı varsa ki, insanlar içərisində bəzən dilimizə gətirə bilmirik bəzi çətinliklərimizi ilahi həmən çətinlikləri əliyə xatir barovarda bir xeyir elə günə. İlahi və Rəbbim sənə andır Əlinin hörmətinə xatir, Əlinin balalarının hörmətinə xatir, İlahi və Rəbbim Ali balası İmam Zaman ağanın zuhurunda təcil eləginə. İlahi və Rabbim ağanın zuhuru ilə dünyanı ədalətlə bərqrar eləginə. İlahi və Rabbim Aliya xatir düşmən işğalında olan torpaqlarımızı azad etməkdən ötəri xalqımıza, millətimizə, elimizə, obamıza güc-qüvvət etə ilə. Erməniləri və erməni pələsləri məhbunabud eləginə. İlahi və Rabbim düşmən işğalında olan torpaqları azad görməmiş bizi bu dünyadan aparma. Xalqımızın başının üstündən yaman yellər əsdirmə. Azadlığımıza, müstəqilliyimizə, məzhebimizdə, dinimizdə gözlükən insanlar. Əgər hidayət qabiliyyətləri varsa hidayət et, yoxdursa məhbu nabud eylə cinar. İlahi və Rabbim. Sən sən qəlblərin hakimi, sən sən qəlblərdən xəbərdar olan. Hər tək-təkimizin qəlbində bir daha dua edirik. Nə şərqi arzuları istəy mətləb varsa, hamısını Əli Əli ilə atə eylə cinən inşallah. Hey, ya, ya.